Mən də Həsən Vaqif Zinaroğlu, ikinci qrup Qarabağ əhliyəm, qazi. Təsadüfən gəldim, bu epizodu üstünə çıxdım. Gördüm küçədə bir maşın orada durub, biri burada durub. Xədicə xanım içəri getdi, içəri. Sonra da skorp olmuş, gələndə mən də içəri girdim. Hələ, mənə deyirlər, sən də burada nə gəzirsən? Mən də deyirdim, mən nə bilim, təsadüfən gəlmişəm, kəsimlə söhbət eləyirəm. Falan bəsi, mən skorpumu zorla diriltirdi. Hansı ki, kamakozda işləyir, 200 manata, 200 manata. Kışın günündə 4 uşaq anası. Xəstə, həqiqətən, Allahın hesabına dolananlar. İndi də 200 manata bunun kəsir. Belə şey olar, belə də şəhər sovet olar, belə də kamakozun müdürü adı nədir, Sarkan olar. Sarkan olar, bunlar özdəbək özləri oturur kresloda, sərin nizamisi yerdə. Bu yazıq çöğün qabağında, dörd uşaq anası hansı ki, süpürgəni əlindən al, oraya tolla süpürgəni də özü alır. İndicə söhbətə qarşanda özü alır. Burada belə də haqsızlıq, belə də qanunsuzluq, belə də prezidentin qanunu, qaydasını, heç olmasa Allahdansa da qorxmurlar bunlar, belə şey olar. Heç özümü demirəm. Özümü vətən xain eləyibdilər. Hər şeydə məhrum eləyibsə Qazaq rayonunda. Hər bir şeydən. Mən də təzadüfən Allaha qurban olam, gəldim, çıxdım burada. Deyirəm ki, bu da zorla diriltdi həkimlərə ki, zorla diriltdi. Nə dəyəri demək bu da? Bu da evinə, villasına bax, hala. Evinə bax, villasına bax. Kimin pulundandır? Məndən çox İşləyən, vətənə, torpağa canı yandıran bunlar kimi yoxdur. Bunların evinə villasına bax, hala. Gör, indi gəlib və yaxşı bununla nə dər şərəfsizlik edirlər. Mən Babaşova demişəm ki, cənab Babaşov, hörmətli Babaşov, sənin ətrafın vətən xainidir. Vətən xainidir, şərəfsizdir. Ha. İndi deyə hələ söhbətə girişəndə Babaşov da deyir bunu bilir. Nə deyir? Bunu bilməməlidir Babaşov. Şəhər sovetində, kamakozda, şöbədə, prokuraturada, hamısında xalqa qulluq eləməlidir. Düz demirəm mi qardaş? Xalqa, mən də xalqa qulluq eləməliyim, hökumətimə. Mən qulluq eləyirəm, onlar eləmir. Mənim oğlumu deportasiya eləyibdirlər. 6 ildir nə cür işləyən oğlanı. Qazaq rayon. İndi gedim Moskva, Leningradda. Moskva, Leningrad ki. Bax, baxın, görün, bayaqları ağ maşın göndərmişlər, indi də qara maşın göndəriblər, məni izləndirirlər. Baxın, görün, Rəcəb Babaşov adam göndərdirib, indi baxın, bizi izləndirirlər. Xahiş edirəm, bu işə baxasız.